Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləcilərimiz. Bu gün sizlərə Meydəbat qəsəbəsinin girişində şəxsi özü üçün tikilən gözəl bir həyətimizi təqdim edirik, hörmətli izləcilər. Evimizin xarici görünüşüdür. Gördüyünüz kimi evimiz çox gözəl. Dizaynı maraqlıdır. Tam yüksəy səviyyədə təmir olunubdur. Dəyərli izləcilər, sizlərin xahişini nəzərə alaraq evin qiymətini biz sizin nəzərinizə çatdıraq. Gördüyünüz kimi gözəl həyət yanı sahəsi var. Evin qiyməti 190 min manatda deyil. Yəni alacaq qiymətdə xüsusi endirəm olacaq. Gördüyünüz kimi geniş belə bir həyət yəni sahəsi var. Evimiz ümumi 3 sot yarım torpaqda tikilib, sənadə, kupçada tam mülkiyyəti, ətrafı yaşayış massividir. Ev əsas prospekt yolunun lap yaxınlığında yerləşir. Dəyərlisizə gördüyünüz kimi burada qarşı tərəfdə bisikletqasıdır. Burada gözəl dizaynlı marik manqalı yığılıb. Çox gözəl, çox səliqəli, əlverişli bir həyət evidir. Gördüyünüz kimi həqiqətən çox tam fürsət səbəbidir. Təmir olunubdur. Geniş həyət sahəsi var və qarşı tərəfdə burda yenə bir üzüm çardağıdır. Də burada da yenə üzüm çardağıdır. Burda isə barberry, meyvə ağacları var, hörmətli izləcilər. Evin hündür bir dizizəməsi var. Gördüyünüz kimi, hündür zirzəmlər 2 metr hündür, hündürlüyündə onlar təxmini hər bir otağın altına keçmək üçün əlavə xodlar nəzərdə tutulubdur və burada texniki otaq üçün yer nəzərdə tutulub. Gördüyünüz kimi, evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkün. Evin yanına, arxasına keçmək üçün yol nəzərdə tutulub. Burada qaşı tərəfdə həyat üçün ayaq yolcusudur. bu da həyatçı, ayaq həyat qoyulsu da, tam yüksə səviyyədə təmir olunubdur və evin arxasına, yanına keçmək üçün qarşı tərəfdən yol nazara tutulub. Təriz əzrilər, indisə vaxt itirmədən keçək evin daxili ilə sizləri tanış edək. Buyuruq izləyə bilərsiniz. Gördüyünüz kimi həyatının ciddi -cid darvazasıdır həyatində. Xüsusi işıqlanması var. Və evin qarşı tərəfində həyatında daşımaq oğuzudur. Və evin giriş pilləkanıdır, gördünüz ki, iki tərəfli giriş pilləkanı var. Evin yenə də xarici görünüşünə təqdim edirik. Pilləkanımız ağ qaydaşlan üzrədir. İndi isə keçək evin daxili ilə tanış olaq. Buyuruq biz də bilərsiz. Hörmətli izləcilər, evin giriş dəhlizində gördüyünüz kimi həqiqətən çox möhtəşəm bir evdir. Dəhlizin tavanıdır bu. 2-ci mərtəbəyə qalxan pilləkanımızda gördüyünüz kimi pilləkanımız meşə materialından yığılıb. Pilləkanın qarşı tərəfində gördüyünüz kimi geniş belə bir yer nəzarət tutur və zirvəyə düşmək üçün buradan yenə Əfandə, giriş qapı nəzərdə tutulub. Və burada yenə də bir hündür zirzəməsi var. Artıq əşyalarınızı yığa biləcək belə bir yerdir. Daha sizin girişinin solda geniş və işıqlı mətbəxi də gördüyünüz kimi. Mətbəxinin ölçüsü tam geniş belə bir ölçüsü var. Mətbəxinin tavanıdır bu. Qarşı tərəfdə burada hamam otağımız yerləşir. Döşəməsi istıplıdan yanadır. Hamam otağının tavanı da və hamam otağında duş kabina quraşdırılıbdır. Və birinci mərtəbədə gördüyünüz kimi geniş və işıqlı müasir dizaynla dekor edilmiş gözəl bir qonaq otağıdır. Qonaq otağı həqiqətən çox genişdir. Evimiz mərtəbə arası monolit betondur. Riger kolonla tikilib, tam düyü daşla tikilibdir. Gördüyünüz kimi geniş belə bir qonaq otağı var. Evin Otaqların ölçüləri kifayət qədər genişdir və işıqlı bir evdir. Dəyərliz əzizlər, indi səyə qalxaq ikinci mərtəbiyə. Görürsünüz kimi ikinci mərtəbiyə baxan pilləkanımızdır. Pilləkanımız geniş belə bir pilləkandır. Rahat şəkildə düşüb çıxmaq mümkündür. Pilləşəngəkasının tavanlıdır bu. Buradan qarşı tərəfdən balkona çıxış qapıdır. Və 2-ci mərtəbədə yerləşən yataq otağımızdır. Otağın tavanıdır bu. Gördüyünüz kimi yenə budur bir yataq otağıdır və yataq otağı biri burada yerləşir. Digər yataq otağımız da burada yerləşir. Və ikinci mərtəbədə yerləşən hamam otağıdır. Gördüyünüz kimi, tül kabinası quraşdırılıb. Evin tikintisi təmir zamanı keyfiyyətli materiallardan istifadə olunubdur. Hörmətli azizlər, burada isə gördüyünüz kimi yenə bir yataq otağımız var. Burada isə yenə bir yataq otağı yerləşir. Hətta hər bir otağına günəş şüası tam rahatlıqla düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Və burada gördüyünüz kimi, yenə bir yataq otağıdır. Təhlizə kifayət qədər genişdir, işıqlı bir evdir. Bu isə bizim yenə bir yataq otağımızdır, gördüyünüz kimi otağın tavanıdır.